Seçkilər yaxınlaşdıqca Milli Şura fəallaşmaq əvəzinə daha dərin böhrana girir. Qurumun üzvü olmayan partiyalar və siyasətçilər də Milli Şurada ümitsiz vəziyyətin yarandığı qənaətindədirlər. Milli Şura sadəcə olaraq ümidlər doğrultmadı. Bir qrup ümidlərini ciddi şəkildə bağladı o təşkilata və o ümidlər doğrulmayanda da təbii məğlubiyyət yetim olur. Məğlubiyyətin atası-anası olmur. Hər kəs bir yerdə doğru bildiyini axtarır, onu tapmağa çalışır. Ona görə də dağılmış hesab etməsəm də hər halda insanların, ora toplaşanların və orada fəaliyyət göstərənlərin ümidlərinin qırıldığı yerdə demək olar. Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlu deyir ki, Şuradakı böhrandan çıxış yolu kimi alternativ vahid namizədi variantı seçilsə də, indi Milli Şura adıyla proseslər həmin namizədin qərargahında cərəyan edir. Qurumun özünü isə yox hesab etmək olar. Milli Şura formatı isə o dərəcədə ciddi böhran yaşayır ki, onu artıq yox da hesab etmək olar. Yəni, Milli Şuranın təsisçilərinin bir-birinə ittihamları var, bir-birini xəyanətdə və başqa-başqa əməllərdə suçluyurlar və bütün siyasi birliklərdə bu cür vəziyyət, böhranlı vəziyyət sayılır və formatın düşmüş hesab olunması, sıradan çıxması hesab olunması kimi dayanır. Bu şəxsi fikrim deyil mənim, yəni bu sırf siyasi yanaşmadır, politoloji təhlildir. O təhlillərdə onu göstərir ki, artıq Milli Şuranın bu ilin əvvəllərindən başlayaraq qurulan və formalaşdırılan formatı yoxdur, işləmir. Milli Şuranın dağılmadığına inananlar isə hələ də sədrin yolunu gözləyir. Rüstəm İbrahimbəyovun özünün Bakıda olması, Milli Şura rəhbərlik etməsi və vahid namizədi dəstəkləməsi çox uğurlu bir addım olardı. Və Milli Şura üzvlərinin əksəriyyəti bu düşüncədədir ki, Rüstəm İbrahimbəyov Azərbaycanda olsaydı Cəmil Həsənlinin seçki kampaniyası daha uğurla aparıla bilər. Amma biz istəyərdik ki, seçkiyə qədər seçki marafonu ərəfəsində Rüstəm İbrahimbəyov Azərbaycana dönsün. Milli Şuranın sədri və onun qurulma təşəbbüskarı sayılan Rüstəm İbrahimbəyovun vahid namizət verilməməsi üçün biz dəfələrlə bir təhlillərimizi və fikirlərimizi söyləmişdik və ölkəyə qayıtmayacağı haqqında. Qayıda bilməmək yox. Onun qayıtmasında heç bir problem yoxdur. Onu da yazmışdıq. Qayıtmayacağı haqqında proqnozlar vermişdik və bu da Azərbaycan müxalifətini böhrana soxacaq deyə proqnozlar vermişdik. O da təəssüf ki, özünü doğrultdu. Və nəticə itibarilə bugünə yaranan mənzərə nədən ibarətdir? Milli Şura yarandığı formatla işləmir artıq. O format yoxdur. Milli Şuranın var olma fəlsəfəsi gündəmdən çıxıb. Onun prezidentliyə əvvəlki namizədi və sədri Rüstəm İbrahimbəyovla bərabər çıxıb. Bu, yeni Müsavat qəzetinin özünü doğrultan yeganə proqnozu deyil. Baş redaktor deyir ki, proseslərin lap əvvəlində Milli Şuranın yaradılması ərəfəsində bu qurumun perspektivsizliyi ilə bağlı bəzi proqnozlar vermişdi. Rauf Arifoğlu xatırladır ki, Milli Şura formatının Azərbaycan daxili siyasəti üçün zərərli olduğunu yazmışdıq. Çünki hər kəsi bu formatda bir yerə toplamaq müəyyən təhlükələrdən xəbər verirdi və qəzet bunu həm Rusiya, həm də Azərbaycanda bəzi dairələrin ortaq layihəsi kimi qiymətləndirirdi. Baş redaktor qəzetin bu analizində də yanılmadığını deyir. Milli Şuradakı fikir ayrılıqlarının əsas səbəbkarlarından biri kimi el hərəkatının adı çəkilir. Hətta bu qurumun Şuradan çıxması məsələsi də dəfələrlə gündəmə gəlib. Lakin el hərəkatı Şuradakı fəaliyyətini başqa cür dəyərləndirir. Bütün müxalif qüvvələri demokratik düşərgəni bir araya gətirərək demokratik düşərgəni demokratik qüvvəyə çevirə bildik. İndi biz oradan niyə ayrılmalıyıq? Heç ayrılmaq fikrimiz də yoxdur. Elə bəlkə də bunu istəyirlər. Bizim üzərimizə düşən adamlar elə bəlkə də bunu istəyirlər və qoy narahat olmasınlar. El hərəkatı Milli Şurada fəaliyyətini bundan sonra daha da artıracaq. Proqnozlar da özünü doğrultdu. Üçüncü bizim uyarımız el hərəkatı ilə bağlı idi. Çünki el hərəkatı çox qəribə bir şəkildə, çox sürətlə və böyük bir pafosla və böyük bir start kampaniyası ilə başladı, yaradıldı, quruldu. Lakin el hərəkatı qurulan andan Azərbaycan siyasəti və xüsusilə İctimai Palata iflic oldu. Diqqət el hərəkatı timsalında o el hərəkatının qurulmasına iştirak edən Rüstəm İbrahimbəyova və eləcə də onun yeni irəli sürdüyü bizim hörmətli dostumuz Eldar Namazova onların hərəkətlərinə yönəldi. Onlar da heç bir hərəkət eləmədilər.
Razin Nurullayev israr edir ki, Milli Şurada böhranın olduğunu mətbuat şişirdir. Lakin Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin muavini digər cümləsində özü özünü təkzib edərək bildirir ki, od yanması tüstüsü çıxmaz. Nərmin Əhmədli, Yurd Xəbər.